İraqda yeni növ koronavirusa qarşı görülən tədbirlər çərçivəsində fövqəladə vəziyyət daha 15 gün uzadılıb. İraq baş nazirinin verdiyi yazılı açıqlamaya görə koronavirus səbəbilə görülən tədbirlər çərçivəsində komendant saatı 11 aprel tarixinə qədər artırılıb. Xatırladaq ki, İraq hökuməti ilk dəfə 15 martda komendant saatı elan etmişdi. Ölkədə virus səbəbilə sağlamlıq və təhlükəsizlik sahəsindən başqa bütün rəsmi qurumlar tətildədir. Qeyd edək ki, İraqda yeni növ koronavirus səbəbilə ölənlərin sayı 31, virusa yoluxanların sayı isə 363 olaraq açıqlanıb.